Kiyevdə Ukraynanın Ukrinform Dövlət İnformasiya Agentliyinin baş ofisində Dağlıq Qarabağ 2020 döyüşlər zamanı informasiya təhlükəsizliyi və informasiya mübarizəsi mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə iştirak edən Ukraynalı mütəxəssislər Qarabağda gedən döyüşlər zamanı Azərbaycanın informasiya cəbhəsindəki mübarizəsini müzakirə ediblər. Vurğulanıb ki, Azərbaycanın təcrübəsindən Ukraynada da istifadə edilib. Müharibənin bir neçə tərkib hissəsi var. Bu, həm diplomatik, həm iqtisadi, həm silahlı, həm də informasiya müharibəsidir. Azərbaycan döyüşlər başlayan zaman öz informasiya məkanını müdafiə etmək üçün bu məkanı bağladı. Təəssüf ki, biz Kırımda və Donbasda hadisələr baş verən zaman bunu etmədik və bu da öz mənfi rolunu oynadı. Dəyirmi masada iştirak edən bütün ekspertlər Azərbaycanın Qarabağda uğurlu hərbi əməliyyatlarla paralel apardığı diplomatik və informasiya mübarizəsinin vacibliyini qeyd ediblər. Ni одна страна, которая подверглась агрессии, не может восстановить свою территориальную целостность исключительно. Azərbaycanın təcrübəsi göstərir ki, təcavüzə məruz qalmış heç bir dövlət öz ərazi bütövlüyünü diplomatik yolla bərpa edə bilməz. İkinci tərəfdən isə bu cür məsələni yalnız hərbi yolla da həll etmək mümkün deyil. Yalnız hərbi, diplomatik, iqtisadi və informasiya mübarizələrini məharətlə kombinasiya edərək məsələni həll etmək olar. Военной составляющей, дипломатической, экономической, информационной, что очень важно. Azərbaycanın uğurlarını müzakirə etmək üçün keçirilən dəyirmi masada Real TV-nin əməkdaşı Fuad Əliyev də iştirak edib. Сегодняшняя победа всё-таки основу заложил Гейдар Алиев. Bugünkü qələbənin təməlini ümummilli lider Heydər Əliyev qoyub. 1994-cü ildən başlayaraq Azərbaycanın hər məktəbində, hər tədris ocağında ən görünən yerdə şəhər və rayonlarımızın itirilmə tarixini əks etdirən lövhələr asılmışdı. Biz hamımız bilirdik hansı ilin hansı günündə Füzulini, Qubadlını, Kəlbəcəri, Laçını itirmişik. Bizə bunları unutmağa imkan vermədi. 26 il keçib, bugün Qarabağda döyüşən və qələbə çalan oğullarımızın əksəriyyəti Qarabağ itirdiyimizdən sonra anlayıb.